Salam əziz dostlar. Mənə gələn çoxsaylı suallardan da biri budur ki, ingilis dili öyrənərkən çox çalışmaq şərtdirmi? Bilirsiniz ki, biz öncəki videolardan da demişik ki, ingilis dili öyrənilməsində birinci prinsip dinləmə olmalıdır. Və dinləməni əslində hər gün nə qədər çox eləyərsinizsə, bir o qədər də yaxşı nəticə olacaq. Amma bu günləri bu məsələ bir qədər fərqli aspektdən baxmaq istəyirəm. Çünki fərqli insanlar mənə deyir ki, Orxan müəllim, siz gündə 2 saat tövsiyə edirsiniz, amma mən məsələn axırıncı 6 aydır hər gün ən azından 3-4 ay, 3-4 saat üzr istəyirəm, ingilis dili məşğul oluram. Amma yenə də istədiyim nəticəni ala bilmirəm. Təbii ki, biz ondan sual cavab edəndə ortaya bu səbəb çıxır ki, əslində adam həqiqətən də çox çalışqandır, həqiqətən də 3-4 saat işləyir, amma seçdiyi metod və yaxud da ki, dərslik iş doğru deyil. Dostlar, məşhur İtalyan bir alimi var, Pareto, yəqin ki, iqtisadiyyat elmlərini oxuyanlar bunu bilir, Pareto qanunu deyilən bir şey var, 80-20-yə. Pareto əslində ispat eləmişdi ki, gündəli həyatda insanın gördüyü bəzi işlər var ki, o 20% bizim o işlərimizi təşkil edir, amma onun verdiyi nəticə 80%-dir. Digər qrup işləri var ki, o 80%-dir, amma verdiyi nəticə cəmi 20%-dir. Və nə deməkdir bu dostlar? Bəzən biz çox az bir iş görməklə çox nəticə əldə edə bilərik. Bəzən çox iş gördüyümüzü sanıb, həqiqətən də çox iş görüb, amma az nəticə əldə edə bilərik. Baxın, ingilis dili öyrənərkən dinləmə metodunu da sizə verəcəyi üstünlük bundan ibarətdir ki, siz əslində az iş görməklə, yəni fokusunuzu bir yerə yatırmaqla, yalnız dinləmə metodunu seçməklə, yəni, digər qramatika, söz əzbərləmək, tekst oxuyub tərcümə eləmək, bunları hamısını bir kənara qoymaq, 20%-lıq bir işə fokus verməkdə 80% nəticə əldə edəcəksiniz. Amma bizim o dostumuzun, mən çox çalışıram, yenə nəticə əldə eləmirəm dediyi işsə, əksinə olub, yəni o 80%-lıq bir ortaya əmək qoyub, yəni hər gün söz əzbərləmək müəyyən qədər, qramatika əzbərləmək, tekst əzbərləmək, onu elə, bunu elə fərqli dərsliklər düşünür ki, çox işləmək, çox nəticə gətirəcək, amma nə olur? Onun bütün bu 80% səyləri cəmi 20% nəticə gətirir. Həqiqətən dostlar, baxın, yəni fərqli materiallardan işləmək bəzən, yenə də təkrar edirəm, sizin üçün çox cəlb edici gələ bilər. Siz düşünə bilərsiniz ki, bir kitabdan mən bu qədər nəticə alacağam, sonda 5 kitab işləsəm, daha yaxşı nəticə ala bilər, amma elə deyil. Həqiqətən də dil öyrənilməsində dinləmə özəyi təşkil edir. Dinləmənin ətrafında olan o məqamlar ki var, o qramatika, söz əzbərləmə, tekst oxuma, bunlar sadəcə aksesuarlardır. Yəni siz özəyə fikir verməsəniz, yalnız başınızı aksesuarlarla qatsanız, o siz istədiyiniz nəticəyə aparıb çıxarda bilməyəcək. Amma siz bu aksesuarları kənara qoysa, yalnızca özəyə köklənsəniz, həqiqətən nəticə əldə edə bilərsiniz. Bunu bir analoji misalla verim, fərq edər ki, hər birimiz mağazalardan tort alırıq, düzdürmü? Çox hallarda insanlar bəzən tortun görünüşünü alırlar. Yəni, tortu alırlar, amma tortun məqsədi nədir? İnsan yiyib zövq alsın dadından, düzdürmü? Amma yiyərkən görür ki, dadı o dad deyil. Yəni, aksesuarlar onu aldadır. Amma ola bilər ki, aksesuarlar yaxşı görünməsin, amma sözün əsl mənası tort dadlı olsun, o zaman o insan onu alacaq. Sadəcə bir dəfə təcrübədən keçirməsi lazımdır. Ona görə dostlar, yəni çox işləmək şərt deyil, səmərəli işləmək lazımdır. Hər şey işləmək şərt deyil, bir şey işləmək lazımdır. Və nəhayət, metod olaraq artıq ənənəvi köhnəlmiş, bizə bu bir növ məktəblərdən qalan bu qrammatika, söz əzbərləmək, tekst tərcümə eləmək, bir dildən o bir dilə bütün günü tərcümə etmək səmərəli deyil. Artıq başa düşməli ki, sözün əsl mənasında necə ki, öz ana dilinizi öyrənmişsiniz. Mən həmişə bunu deyirəm ki, insan dil öyrənməsi elə bir şeydir ki, bunu artıq bir dəfə edib həyatında. Çünki ən azından hər birimiz ana dili öyrənmişik, bu artıq bizim ikinci təcrübəmiz olacaq. Və çönün arxaya baxın ki, öz ana dilinizi necə öyrənmişsiniz, bütün cavabları orada tapacaqsınız. Oradakı cavabların da ən əsası dinləmə ilə başlayır. Oldu, hər birinizə sağ olun.